21-ci əsr yeni texnologiyalar əsridir. Bugün Azərbaycan Kosmik Klubun məhdud sayda üzvlərindən biridir. 2013-cü ildə Azerspace 1 adlı ilk süni telekommunikasiya peykinin buraxılması ilə Azərbaycan Kosmik Ölkələr Klubuna daxil oldu. Azərbaycanın təşəbbüskarı olduğu Trans-Avrasiya Superinformasiya Magistralı layihəsi Azərbaycandan keçməklə Avropa ilə Asiyanı birləşdirən tranzit optik xətlər ölkənin informasiya təhlükəsizliyinə töhvə verməkdədir. Azad internet müasir azərbaycanlıların həyatının tərkib hissəsidir. Bugün əhalinin 70%-dən çoxu internet istifadəçisidir. Asan xidmət yeni texnologiyaların tətbiqi sahəsində çevrilişdir. Hətta bugün inkişaf etmiş ölkələr belə bu Azərbaycan modelini öyrənməkdə və tətbiq etməkdə maraqlıdırlar. Azərbaycanda qurulan yüksək təhlükəsizlik tələblərinə cavab verən data mərkəzi 3-cü tier yüksək təhlükəsizlik sertifikatını əldə edib. Bununla da Azərbaycan, Cənubi Qafqaz regionunda sertifikatlaşdırılmış data mərkəzinə malik olan ilk ölkə olub. (Gülüyor) 2017-ci ildə qurulan Şəbəkə Xidmət Mərkəzinin fəaliyyəti, internet, poçt və digər rabitə xidmətlərinin bir mənbədən mərkəzləşmiş qaydada fəaliyyətinə və vətəndaş məmnuniyyətinə yönəlib.